Əsrin əvvəllərində Mustafa Kemal Atatürk demişdir ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimiz. 20-ci əsrin sonlarında Heydər Əliyev demişdir ki, Türkiye ve Azərbaycan bir millet, iki dövlətdir. Ve bu tarixi sözler, kəlamlar bizim için, faaliyetimiz için esas faktordur. Biz bu vəsiyyətə sadiqik və 21-ci əsrdə azad edilmiş Şuşada müttəfiqlik bəyannaməsini imzalayarkən bizim əcdadlarımıza sadiqliyimizi nümayiş etdiririk və gələcək nəsillərə yol göstəririk. Birgə bəyannamədə tarixi Qars müqaviləsinə istinad edilir. Tarixi Qars müqaviləsi düz 100 il bundan əvvəl imzalanmışdır. Bu da böyük rəmzi məna daşıyır. 100 ildən sonra azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanan birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Beynəlxalq müstəvidə birgə əməkdaşlığımız, fəaliyyətimiz, siyasi əlaqələr, iqtisadi ticarət əlaqələri, mədəniyyət, təhsil, idman, gənclər siyasəti. Demək olar ki, bütün sahələr əhatə olunur. Enerji təhlükəsizliyi, Cənub-Qaz dəhlizinin önəmi Türkiyə, Azərbaycan üçün, Avropa üçün göstərilir. Və hər bir məsələ çox böyük önəm daşıyır. Mən onların arasında iki məsələni xüsusilə qeyd etmək istərdim. Birinci, müdafiə sahəsində əməkdaşlıq, işbirlik. Məsələsi müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyanamədə öz əksini tapır. Bu tarixi nailiyyətdir.